Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Mən bugün heyva yarpağının qışa saxlanılması üçün bankalarda nə cür saxlamaq lazımdır? Bu haqqında video paylaşacağım. Ümid edirəm ki, hər biriniz üçün xeyirli bir video olar. Və indi isə yarpaqlarımızı yığırıq və çalışmaq lazımdır ki, daha yumuşaq və nazik yarpaqlardan istifadə edəsiniz. Çünki o zaman bankada açdığınız zaman daha gözəl alındığını görəcəksiniz. Baxın, bu cür yarpağın daha nazik hissələrindən qopartmaq lazımdır. Qalınlarından yığmaq olmaz. Bir qabımıza yığırıq. Və gördüyünüz kimi, əziz xanımlar, mən qış tədarükü üçün ilk növbədə heyva yarpağından başladım və heyva yarpağını qış üçün çox gözəl bir şəkildə saxlamaq üçün məni izləyin ki, görün necə gözəl hazırlamaq lazımdır. Və heyva yarpağını indi isə mən səliqə ilə bunları bir üzünə bu cür dəstə-dəstə, üst-üstə, kənarda üst-üstə yığıram. Gördüyünüz kimi, əziz xanımlar, mən yarpaqlarımı quru şəkildə bu cür dəstələdim, hər birini, yəni bir üzünə dəstələdim. İndi isə dəstələnmiş yarpaqlarımı bükürəm və bankalarıma yerləşdirirəm. Və gördüyünüz kimi, 2 ədəd banka götürürəm. Mən bu cür bankalardan istifadə edirəm. Tamamilə yumuşam və qurulamışam. Tamamilə qupquru olmalıdır ki, çünki yarpaqlarımı duzsuz və quru şəkildə qoyacağım üçün bankalarım tamamilə quru olmalıdır. Və ağzı rezbalı bankalardan da istifadə etmək olar. Və yarpaqlarımdan bir dəstə götürdüm. Və indi isə mən bunu tərs tərəfi üzrə bu cür bükürəm. Ancaq saplaqlarını qırmaq lazım deyil. Yəni, saplaqlarını qırmaq olmaz. Bu cür büküb bankalarımı yerləşdirirəm. Və əziz xanımlar, gördüyünüz kimi bu şəkildə mən bükərək yığıram. Çox gözəl alınır. Sizə də məsləhət görərdim. Yəni, qışda heyva yarpağından olan dolma o qədər ətirli və gözəl olur ki, yenidən bişirmək istəyəcəksiniz. Çox ətri ətrafı bürüyür. Yəni, çox gözəl bu yarpaqla dolma alınır. Və mən artıq bankamın birini bu cür doldurdum. Bu şəkildə başqa heç bir şey, nə duz, nə su, heç bir şey əlavə etmirik. İndi isə digər bankamı dolduracam. Və onu da deyim ki, ağzını tamamilə yuyulmuş və qurulanmış, qupquru olmalıdır. Bu cür bir qapaqla çox kip şəkildə örtməliyik ki, içərisində hava daxil olmasın. Əgər içərisində hava keçərsə, bu zaman yarpaqlarımız xarab ola bilər. Və heç qətiyyən hava keçməməlidir və bu cür edirik, 4-5 gün sonra görəcəyik ki, yarpaqlarımız tamamilə saralmış şəkildədir. Saralır və qış üçün çox gözəl, əvəz edilməz bir şəkildə yarpaqlarımız əldə olunur. Və beləliklə, əziz xanımlar, artıq mənim qış üçün tədarik etdiyim heyva yarpağım artıq hazırdır. Ağzını da bu cür bərk şəkildə örtürsünüz. Və hazır olur. Gördüyünüz kimi çox gözəldir. Yəni, sizin üçün də tövsiyə edərdim. Bu cür hazırlayın. Həm çox asan başa gəlir, qatqısız, heç bir şey vurmuruq. Susuz, duzsuz hazırlanan bir yarpaqlardır və çox da ətirli və ləzzətli olur. Bir çox xanımlar bu cür yarpağı quru şəkildə bağlayarkən plastik qablardan istifadə edirlər. Ancaq mən tövsiyə etməzdim. Bu cür şişə qablar ən yaxşısıdır. Və beləliklə, əziz xanımlar, mən sizinlə artıq sağollaşıram və qış üçün ən gözəl şəkildə mürəbbələrin, turçuların, bankaların ən gözəl şəkildə hazırlama qaydalarını öyrənmək üçün videolarımı izləmək unutmayın. İnanın ki, ən gözəl də videolarım hələ qarşıdadır. Və bunun üçün də kanalıma dəstək olmağı, like etməyi və kanalıma abunə olmağı və gələcək videolarımdan xəbərdar olmaq üçün bildirim zilini açmağı unutmayın. Hələlik, sağ olun.